Xəbər verdiyimiz kimi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Vilayət Eyvazovun Azərbaycan Respublikası Daxili İşlər Nazirinin birinci müavini vəzifəsindən azad edilərək Azərbaycan Respublikası Daxili İşlər Naziri vəzifəsinə təyin edilməsi haqqında sərəncam imzalayıb. Eyvazov Vilayət Süleymanoğlu 1968-ci ildə Culfa rayonunun Əbrəqunuz kəndində anadan olub. 2000-ci ildə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Polis Akademiyasını fərqlənmə diplomu ilə bitirib. Silahlı qüvvələrin sıralarında müddətli həqiqi hərbi xidmət keçib. 1994-cü ilin noyabr ayından Daxili İşlər orqanlarında xidmət edir. Daxili İşlər orqanlarında fəaliyyətə polis nəfəri kimi başlamış, cinayət axtarış strukturlarında müxtəlif vəzifələrdə xidmət etmiş, Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsində şöbə rəisinin müavini, 2001-2005-ci illər ərzində Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəis müavini və rəisi vəzifələrində işləmişdir. Azərbaycan Respublikası Prezidentinin 14 aprel 2005-ci il tarixli 753 nömrəli sərəncamı ilə Azərbaycan Respublikası Daxili İşlər Nazirinin müavini, 2016-cı il 11 mart tarixli 1889 nömrəli sərəncamı ilə Daxili İşlər Nazirinin birinci müavini təyin olunmuşdur. Cinayətkarlığa qarşı mübarizə işinin təşkilində, dövlətin konstitusiya və dövlət quruluşunun müdafiəsində, əminamanlığın təmin edilməsində səmərəli fəaliyyətinə görə müxtəlif mükafatlara layiq görülmüş, Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 30 iyun tarixli 725 nömrəli fərmanı ilə Azərbaycan bayrağı, 2014-cü il 1 iyul tarixli 598 nömrəli sərəncamı ilə 2-ci dərəcəli vətənə xidmətə görə, 2018-ci il 29 iyun tarixli 263 nömrəli sərəncamı ilə 1-ci dərəcəli vətənə xidmətə görə ordenləri, 2008-ci il 1 iyul tarixli 2912 nömrəli sərəncamı ilə İgidliyə görə medalı ilə təltif olunmuşdur. Vilayət Eyvazova Azərbaycan Respublikası Prezidentinin 2004-cü il tarixli 293 nömrəli sərəncamı ilə polis general mayoru, 2006-cı il tarixli 1546 nömrəli sərəncamı ilə isə polis general leytinanta aylıq xüsusi rütbəsi verilib. Ailəlidir, 3 övladı var.